Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində 2 mərtəbə, 5 otaqlı, tam mülkiyyət kupçalı, əla bir həyət evi çəkib sizə təqdim edirəm. Deməli, evimizin qarşısından 119 nömrəli avtobus hərəkət edir. Burada sağ tərəfdə boş gördüyünüz birbaşa yola açılır deyə buranı iki istiqamətdə bağlayıb obyekt kimi 400-500 manata arendaya verə bilərsiniz. Mənzilimizin, həyət evimizin əsas giriş darvazası. Həyətə bir maşın rahat formada saxlaya bilərsiniz. Evimizin fasad görünüşüdür. 2 mərtəbə, 5 otaq, tam mülkiyyət kupçalı və burada əlavə həyətdə qladovka kimi yer var, istifadə edə bilərsiniz. Daxil olaq və birinci mərtəbə otaqlar daxil hər bir tərəf döşəmə istipoldan ibarətdir. Geniş bir holu var burada. Bütün bu hissələr döşəmə istipoldur. Sol tərəfdə burada bir dənə yataq otağı var. 2 mərtəbə 5 otaqdır, tam mülkiyyət kupçalıdır. Qiymət əla bir qiymətdir. Təmiri əla təmirdir. Yerləşmə yeri 119-un yolunda. 119 nömrəli avtobus birbaşa evin qarşısından hərəkət edir. Çıxdın avtobusdasan, yəni addım atmağa ehtiyacı yoxdur. Birinci mərtəbəni görürsünüz. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxdıqda burada deməli 4 dənə yataq otağı var. Bu bizim bir yataq otağımız. Bu ikinci yataq otağı. Otaqların genişliyi əladır. Digər bir yataq otağı. Gördüyünüz bu evin satış qiyməti 120 min manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olacaq. Əlavə sual da olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videonu bəyənib bizi izləmədə qalın.